Müdafiə Nazirliyinin rəsmi məlumatına görə, Laçın yolunun şimalındakı torpaq yollarından qeyri-qanuni fəaliyyətlər üçün istifadənin, eləcə də Ermənistan tərəfindən silah xüsusət daşımaqla vəziyyətin gərginləşməsinin və potensial təxribatların törədilməsinin qarşısının alınması məqsədilə Azərbaycan ordusunun bölmələri tərəfindən lokal zəruri nəzarət tədbirləri həyata keçirilib. Bu o deməkdir ki, Ermənlərin silah xüsusət daşıdığı torpaq yolları Azərbaycan ordusu tərəfindən nəzarətə götürülüb. Müsavat.com xəbər verir ki, bu sözləri siyasi şərhçi Asif Nərimanov qeyd edib. Onun sözlərinə görə atılan addımlar Qarabağda artıq müdaxilə dövrünün başladığı deməkdir. Birincisi, Ermənlərin silah sursat daşıdığı torpaq yolları Azərbaycan ordusu tərəfindən nəzarətə götürülüb. Söhbət Xankəndi xalqfəli turşusu torpaq yolundan və Ermənlərin tikinti apardığı Xankəndi qəsərləri muzeylər turşusu yolundan gedir. İkincisi bu Azərbaycan ordusunun birbaşa Laçın yolunda praktiki addımlar atmasıdır. Bununla rəsmi Bakı Laçın yolunun öz suveren ərazisi olduğunu və yoldan qeyri-qanuni məqsədlər üçün istifadəyə imkan verilməyəcəyini əyani şəkildə nümayiş etdirdi. Üçüncüsü artıq xəbərdarlıqlar dövrü başa çatdı. Bundan sonra qanunsuz fəaliyyətlərin qarşısı birbaşa müdaxilə ilə alınacaq. Separatçıların səngər qazmaq cəhdinin qarşısı da alınıb